Emin Araz oğlu Ağalarov əslində kimdir? Bəstəkar, müğənnid, biznesmen. Azərbaycanın xalq artisti Emin Ağalarov 12 dekabr 1979-cu ildə Bakıda anadan olub. 43 yaşı var, 4 yaşından Moskvada yaşayır. Təhsilini İsveçrədə və ABŞ-da alıb. Rusiyanın ən iri developer şirkətlərindən birinin vitse-prezidentidir. Əmin abidə olarkən musiqiyə marağı başlayıb. Xüsusən Frank Sinatra, Elvis Presley və özünün müəllimi kimi tanıtdığı Müslüm Maqomayev onun kumirləri arasındadır. 2006-cı ildə onun İlk Stil adlı ingiliscə albomu çıxıb və albomla eyni adı daşıyan mahnı hitə çevrilib. Rusiyada bizneslə məşğul olur və 2011-ci ildə ilin iş adamları namizədləri arasından birinci yerə çıxmışdır. İş adamı Araz Ağalarovun oğludur və Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 2015-ci ilə kimi küreken olub. 30 aprel 2006-cı ildə Leyla Əliyeva ilə evlənib. Mikayil və Əli adında ikiz oğlanları var. Leyla Əliyeva və Əmin Ağalarov Stick Together adlanan kliptə bir yerdə yer alıblar. 2015-ci ildə Emin Ağalarov Britaniya jurnalına müsahibəsində Leyla Əliyeva ilə evliliyini bu tür qiymətləndirirdi. Hələ ki, evliliyin pozulmaması üçün çalışırıq. Mənim səyahətlərim çox olur. Biz ayrı şəhərlərdə yaşayırıq. Oğullarım Bakıda yaşayır. Az sonra Leyla Əliyeva öz Instagram səhifəsindən onun Eminlə nikahı son illər formal xarakter daşıdığını təsdiqləyib. Boşanmamızı rəsmiləşdirməyin vaxtı çatdı və mən nikahımızı pozmaq qərarına gəldim. Yazsını yazıb. 2-ci dəfə 2018-ci ildə fotomodel Alyona Gavrilova ilə evlənib, 2020-ci ildə Alyonadan ayrılıb. Bu evlilikdən bir qızı var müğənni boşanması ilə bağlı Instagram hesabında bunları yazıb. Bizim həyatımızda xoşbəxt günlər idi, amma təəssüflər olsun ki, hər şey bizim planlaşdırdığımız kimi olmadı. Mən keçirdiyimiz hər bir xoşbəxt gün üçün və əlbəttə qızımız Afinaya görə sizə təşəkkür edirəm. siz çok mehriban ve özel bir insansız.